Gəlibmi mənim gözəl anam? Gəl. Gəl bura. Kömək elə, kömək elin gəlsin. 19 ildən sonra nəvəsi Leyla ilə bağlı ona mən xəbər verəcəm bugün. Ay, heyecan. Yaxşısan. Niyə getmişdin? Qala bilmirsən, ha? Yazıq qızlar. Qızları qınayırdım ki, niyə görə bunu o boyda evdə tək qoyurlar? Görürəm, bunu idarə eləmək mümkün deyil. Otur. İdarə eləmək mümkün deyil, ha, sizi. Qaçıb gedirsən, bir də eşitdim ki, qaçıb getmirsən. Yazıq qızlar, neynəsin işi, gücü, ev, ailə, uşaq? Xoşqədəm xanım, hamınızı salamlayıram. Mən xəstəliyimə görə getdim. Təzyiqim 200-ə qalxmışdı. Mən ürək xəstəsiyəm. İndi də 190 təzyiqlə gəlmişəm. Ay, təzyiqim varsa? 190 təzyiqlə gəlmişəm. 2 dənə dərman içmişəm. Həyəcanım var. Ölsəm də qoy nəvəmi görüm. Sonra ölüm. Vay, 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 Könül xanım, bu nə gözəllik, bu nə rəng. Maşallah, çox gözəl, sevirəm bu rəngi. Yox, problem deyil. Bugün 20 ildən sonra, 20-ci ildədir, 19 il, 1 yaşımı çıxaq, 19 ildəyək. Xəbər verəcəyəm, Leyla ilə bağlı, bu gözəl nənənin nəvəsi ilə bağlı. Bu cümə günündə, bu gözəl gündə inşallah nənəyə xoş olan bir xəbər verərik. Axtarışlarımız var. Öncə deyim ki, bir itkinimiz tapıldı. Bir itkinimiz tapıldı, əziz tamaşaçılar. Tapılmayan... Elsevər və Novruz... Onun öldüyünü etiraf edirlər və sonra hər kəs qaçır. İndi, illər sonra, atası öləndə bir yaşı olan Roman sən axtarıma müraciət edib, atasının qatillərinin tapılmasını istəyir. Və biz bu məktubun izi ilə gedib məqsədin ailəsini tapırıq ki, nə yaxşı bu illər ərzində siz, qardaşınızın ən azı cəsədinin harada olmasını öyrənmək istəməlisiniz. Çünki Romanın bir yaşı var idi atası öldürüləndə. Üstündən görün neçə il keçib? 26 il. 26 il keçib. Mən kim var burada onlardan? Xala oğlunu çağırmaz deyirəm burada. Gəlin. Ən çox emosional olan, ən çox ağlayan. Məqsədə daha çox bağlı olan, belə deyək. Dünən Arzumanı tapdım. Orada oturum. Mikrofonu götürün. Yanınızda, yanınızda mikrofon. Dünən Arzumanı tapdım. Çox şükür, minnətdarım sizə. Bilirsən nə dedi? Dedi ki, mən ümumiyyətlə məqsədi xatırlamıram. Xatırlamıram? Bəli. O yaxşı xatırlayır. O yaxasını qutarmaq üçün deyir xatırlamıram. Ömürlər boyu onu arxa dayaq olan insana qatil çıxdı. Gəldi Novkuzun eskidən allatdı. Kəbab torşqasına kimi satdırdı, apardı onu. Öldürdü, gizlədi. Nətər xatırlamır. Onun çətin günündə ona qardaşdan rəl oldu. Arxa dayaq oldu. Çörəyini yedi, özünə də qatil çıxdı. Yox, qatil deyirsiniz, müəllim. Bir deyək, özür istəyirəm. Hələ onu hələ bilmək olmaz. Xahiş edirəm. Yəni, biraz ehtiyac, çünki o qatil sözü yüngül söz deyil, ağır bir sözdür. Səhər həmin o şəxsin qarşısında məsuliyyət daşıya bilərsiniz. Hələ siz ehtimal eləyirsiniz. Ehtimal. Amma qatil sözünü xahiş edirəm, biraz ehtiyatla demək lazımdır. Biraz səbirli olaq. Arzuman, sona qədər
özününkülər də etiraf elədi. Kim etiraf elədi sizə? İsmailov Elsəvər, əmsoğlu, Xəllov Nuru. Amma deyir, Elsəvər o vaxtı siz onu girov saxlamısınız deyə xəsarət yetirib özünə. Düz deyil? Valla, mən bilmirəm. Mən dünən dedim ki, mən gələndə gördüm, qaçıbdur. İndi nə xəsarət yetirib, bəlkə də yalan deyil. Siz də xatırlamırsınız? Yox, mən gəldim, çünki artıq onlar qaçıbdır. Hə, görməmişsiniz də? Bəli. Mən gəldim ki, artıq onlar qaçıbdır. Dünən axşam verilişdən sonra Arzumana mən zəng eləyəndə Arzuman dedi ki, mən Məqsəd adlı adam tanımıram, qoy fikirləşim. Amma sabah fikirləşib, tapıb. Hətta onu da mənə sabah, axşama xatırlamadığı adamın sabah, yəni bugün gün orta saatlarında mənə dedi ki, bəs demə mən bu adamla bağlı axtarışa da vermişəm onu Rusiyada. Hatırlamırsa, bax, orada şəkili var. Aha. Məqsəd gedin boyunda, orada bir mikrofonu yaxın. Orada bir yerdə şəkil çəkdirib. Yox, o sonra xatırladı da, bugün, axşam xatırlamadı. Amma bugün xatırladı ki, hə, mən tanıyıram, elə bir adam var idi. Mən onunla bağlı axtarışa müraciət elədim, Rusiyadakı tapılsın. Nəyə müraciət eləyirmiş? Axtarışa da polisə. O da arximik kimidir də, yəqin... Vanna qəbul eləyəndə yaddaş üstünə qayıdır. Nə tərsək yaxasını qutarmaq üçün güya ki, bu da axtarır. Ümumiyyətlə, xəbəriniz var idi mi ki, o axtarışa verib? Olub. Olubdur. O çox maraqlıdır. Axtarışa verib. Amma və bunu yadında saxlamayıbdır. Bu nə tər ola bilər ki, Arzuman bunu verir axtarışa, amma xatırlamır. O sifdə boynunu almadı. Biz gələndə burada, Bakıda dedi ki, mən pasportumu ona axtarışa vermişəm. Arzuman. Aha. Oradan da bizə məlumat gəldi ki, yaxşı axtarışa verirdin sən, niyə gəyib sən onun pul alırdın, özünə də deyirdin, Məqsəd gedib Azərbaycana. Yoxdur burada. Onun verdiyi kömürün pulunu niyə Arzumana o alırdı? Elə söhbət olubdur, bəli, düz deyir. Və ona cavab verdi sizin o sualınıza. O cavab dedi ki, gedəcək sizlə ora, orada araşdıracaq, onda o bunlar saxladıqlar uşaqlar. Getdiniz, araşdırdınız? Xeyr, gedə bilmədiniz. Onlar qaçışdı, ondan sonra... Onlar qaçışdı, dedilər ki, artıq gəlməyin, onlar Azərbaycandadır. Gedin, oturun, danışın da, deyin ki, pulu qaytar, pulu niyə götürmüsən? Pulu götürdüyünü deməyin. Yox, bəs deyirsiniz, axı gedib... Yox, novçı bir riskidə Məqsəd aparıb kömür verib biz. Məqsədi öldürəndən sonra o gedib onun pulunu oradan o alıbdır. Ay, qardaş, mən bir şeyi başa düşə bilmirəm. Mikrofonu da verin. Mən bir şeyi başa düşə bilmirəm ki, siz Məqsədin ölüsünün arxasınca, meydinin arxasınca, cənazəsinin arxasınca bu qədər axtarmamısınız. Amma nə baxsa kömür verib, kömürün pulunun arxasınca nələr-nələr danışırsınız. İndi o kömürü qoyaq bir kənara da. Burada söhbət Məqsədin cəsədindən gedir ki, bir insandır da, bu insan cəsədi yoxdur. Kim öldürüb, necə öldürüb? Ay bacım, ay xanım. Dekabr ayından may ayına kimi. Polislər gedirdim polislərə. Qəbul eləmirdilər. Orada polis şöbəsinə getdim. Müstəntiq var idi. Müstəntiq dedi ki, nə verib alamırsan, yer çəkmirsən, biz öz cinayətlərimizin üstünü açamırıq. Öz cinayətlərimiz problemdir. Sizə... Polisi dedi bunu? Rusiya polisi dedi. Bəli, bəli. Bəli, bəli, bəli. Hadisə üçündə baş verib. Və qeyd edin ki, Məqsəd Rusiya vətəndaşı olub. Ortalıqda dedi, meyit yoxdur ki, biz qanını da tapdıq, prokurorun da yanına getdim. Dedim, qanı bu orada evdədir, xaric deyirəm. İşdir, meyit ortalıqda yoxdursa, gəlin qanını ekspertə götürün. Çəp bahanə elərlər ki, ekspert burada yoxdur. Kəsəsi işə yaxınlaşmadılar. Mənə konkret, elə bir cüzbü bir yüngül var, orada iclas kimi məhkəm elədilər. Orada müstəntiq dedi ki, o cüzdü məbləq lazımdır ki, siz bizə devlətə keçirəsəniz,
Biz də gedək adamı axtaraq Azərbaycandan tapaq gətirək. Ortalıqda meyit, sübut yoxdur ki, biz ona cinayət işi qaldıraq deyil. Prokurorun yanına getdim, prokuroru çatibəsini bıraxmırdılar, çatibəsinə yalvardım ki... Əslində, doğrudan da əgər ortalıqda bir fakt yoxdursa, onlar ittiham eləyə bilməz axı, elə deyil mi? Məsələ burasındadır ki, qəsdən adam öldürmə cinayətlərində meyit ortada olmalıdır. Yəni, meyit tapılmayınca, cəsəd tapılmayınca, yəni o hələ ki, ehtimal sayılır. Qalır ki, o, bax, indi məsəl üçün bizim o uşağın axtarışında, orada da cinayət işi var. Amma qəsdən adam öldürmə ilə bağlı cinayət işi qaldırılmayıb. Niyə? Çünki nə qədər ki, meyit yoxdur, yəni şəxs yox, bəlkə o adam ölməyib. Onlar deyilə deyil. Düzdür mü? Yox, deyir başqa. Bəlkə axtarış başqa, söhbət cinayət işindən gedir. Ola bilər ki, onunla bağlı əməliyyat axtarış tədbirləri davam etdirilib, bir nəticə əldə eləmədiyinə görə hələlik dayandırılır, saxlanılır. Yəni, davam eləyir, əməliyyat axtarış tədbirləri davam eləyir. Əvvəlki kimi, sürətli qaydada da olmasa, amma davam eləyir. Bu, o demək deyil ki, mütləq cinayət işi qaldırılmalıdır. Bəlkə o adam ölməyib, haradasa üzr istifadəmə görə qanunsuz olaraq gizlədilir, saxlanılır. Mən orada... O bəlkələri müəyyən eləmək üçün... O bəlkələri müəyyən eləmək üçün o dediyimiz əməliyyat axtarış tədbirləri davam edir. Mən orada Elçəbərlə o Nurdu polisə aparmaq istəyəndə onlar artıq Arzuman gil qaçmışdı. O Nurdları Elçəbərə dedi ki, orada dedi, gedib izahət vermədi. Hamımızı dedi, qrupa bu şəkildə tutacaqlar deyil. O, Nurdları... Bu sözləri deyirsiniz, bəllim. Bu sözləri deyirsiniz. Siz bilirsinizmi ki, bu sözlər ittihamdır, ittiham eləyirsinizsə kimisə. Əgər səhər bunlar öz təsdiqini tapmasa, açıq deyirəm, həmin şəxslər birbaşa sizə qarşı məhkəmədə tələb irəli sürə bilər. Bəyəxtən deyirsiniz, qətildir. Bu sözü dediniz, sonra deyirsiniz ki, qrupa boy falan, bəsməkən. Yəni, bunlar hüquqi məsələlərdir və bu dediyinizdə səhərsi günü təkrar edirəm, təsdiqini tapmasa, həmin şəxslər sizə qarşı ittiham irəli sürəcək. Mən demirəm, doğru deyirsiniz. Mən demirəm, yalan deyirsiniz. Amma biraz ehtiyatlı olaq. Yəni, sizə görə deyirəm. Bu 27 il bundan əvvəl başlayılmış bu sözlər sizin yadınızda necə qalıb? Niyə qalmasın ki? Necə qalıb mənəmə ki? Doğmasıdır. Mənim o... Xalasının oğlu yox. Ən yaxın uşaqlıq dostu. Mənə çox maraqlıdır, Xoşqədəm xanım. Mən müsaadə... Yəni, mənə maraqlıdır. Nöqtə virgül siz sözlərdən danışdınız. 27 il bundan əvvəl. Ola bilər, yadında qalsın, təsir eləyib və s. Ancaq mənə maraqlıdır ki, bu müddət ərzində... Siz Rusiya Federasiyasında baş verib də bu hadisə. Bəli, bəli. Rusiya Federasiyasında 27 il ərzində bir dənə də olsun ipucu tapılmasın ona. Valla... Siz dediniz, bəyək dekabr ayından may ayına qədər getdik, gəldik. Bəli. Ondan sonra nə oldu? Ondan sonra dolar qaçıqlara da... Yox, onu qoyuram qırağa. Hüquq mühafizə orqanlarında bununla bağlı rəsmi bir sizə bir nəsə verdilərmi ki, davam eləyir, davam eləyir? Yox, orada bir tan yadında qadın var idi. Nə? Tan yadında. Tanya, bu haqq hesab elə onun evində baş vermişdir. Aha. Onun həməsə onu soyladı. Tanya, bir dəqiqə, Tanyanın evində baş vermişdir. Tanya yoxsa Nadya? 2-ci illərdə Kamil Azad var idi hər yanda. Dəqiq, məqsəd Tanyanın evində qalırdı. Bəli, bəli. Arzuman da Tanyanın evində qalırdı. Bəli, məqsəd orada bir qadınla yaşayırmış. Onun adı nə imiş? Nə idi onun adı? Harada yaşayırmış? Rusiyada, Novokuzneskidə. New York'da. Novokuzneskidə yolda sol. Katya olubdur, romanın maması olubdur. Yox, ondan əlavə. Bir qadınla münasibətləri olub. O münasibətləri olan. Onu mən bilmirəm. Onun rəsmi yoldaşı Katya olubdur. Ondan da bir uşağı olubdur. Qısa bir ara verək. Qısa bir aradan sonra Arzuman danışacaq.